Konferanstan önce Gəncənin mərkəzi meydanında Ulu Öndər Heydər Əliyevin abidəsi ziyarət olunub, abidə önünə gül dəstələri düzülüb, ümumilli liderin əziz xatirəsi dərin ehtiramla anılıb. Konferansda Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov, Gəncə Dövlət Universitetinin rektoru Yusif Yusubov, Türkiyə Respublikasının Gəncədəki başkonsulu Recep Öztop, millət vəkili Pərvin Kərimzadə və bir sıra şəxslər iştirak ediblər. Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayan tədbirdə ümumilli lider Heydər Əliyevin və torpaqlarımızın azadlığı uğrunda şəhid olanların əziz xatirəsi yad edilib. Daha sonra Ulu Öndər Heydər Əliyevin zəngin və çoxşaxəli siyasi fəaliyyətinə həsr olunan video sarx nümayiş etdirilib. Gəncə Dövlət Universitetinin rektoru Yusif Yusupov konferansı giriş sözü ilə açaraq, müasir Azərbaycanın qurucusu və memarı Ulu Öndər Heydər Əliyevin ölkəmizin hər tərəfli inkişafı, qüdrətlənməsi naminə misilsiz xidmətlərindən bəhs edib. Dövlət başçısı İlham Əliyevin rəhbərliyi ilə həyata keçirilən qətiyyətli siyasət nəticəsində Azərbaycan regionun ən güclü və suveren dövlətinə çevrilib. Bu konferansın nəticələri əminəm ki, istər müasir təbiət elmlərinin, istərsə də iqtisad elmlərinin inkişafı öz tövbəsini verir. Çünki bəlli olduğu kimi Azərbaycan dünya elminin inkişafına sürətlə inteqrasiya edir və bu zaman Azərbaycan elmi dünya elminin inkişafına da öz tövbəsini verir. Azərbaycan dövləti baxmayaraq ki, qüdrətli neft və qaz ölkəsidir, hər zaman yaşıl enerjinin istehsalına və istifadəsinə çox böyük önəm verir. Mən çox sevinirəm ki, Gəncədəyəm və buradakı elmi işçilər, professorlarla görüşürəm və çalışacağım bu mübadiləni Pakistandakı digər elmi işçilər və professorlarla bölüşəm. Gəncə şəhər icra hakimiyyətinin başçısı Niyazi Bayramov onu da bildirib ki, bugün Azərbaycan dünyada gedən iqlim dəyişikliyi proseslərinə ən həssas yanaşan ölkələrdəndir. 2024-cü ildə COP29-un ölkəmizdə keçirilməsi Azərbaycanın beynəlxalq aləmdə artan nüfuzunun göstəricisidir. Türkiyə Respublikasının Gəncədəki başkonsulu Recep Öztop elmi konfransda müzakirə olunan mövzuların əhəmiyyətindən danışıb. Beynəlxalq elmi konferans öz işini 16 bölmə iclası ilə davam etdirib.